Szép. Ez a hormáti Facebook postlarımız bugün el ve kardeşlerimizin paralarının az günüdür. Həmiş şad günlərə gələk. Həmiş elə mənsitlərə yığışaq. Aşıq İlham Aslan bəyli Açovan əmi havasını oxuyur. Öyle bakanı öldüm, kapının ağzını iki kapattı. Ben tanımıyorum bunlar kimi. Salam benim, şöyle şüphesine. Tamam. Ben gelmek olan, dedim o da gelsiniz, kuş gelsiniz, gelsiniz. Ben sat salan kimi burada, dedim benim, bunun benim, başkanım, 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 başkanım. Bunların ikisi de seninle şahidi. Biri yaşlıdır, biri zamanlı. Neyse, geldiler çayrı, olsun. Ben de kentten teze gelmişim, peynir, tüyük. Tutarağınızı gelmiş efendim. Yok, gel. Gel, gel, gel. Ha, bunlar da şair adam vurmağa şey aktarıyor. Neyse, dedi ben ne var? Ben de bilim dedi ki, şeyler için dinciler, giyin buralara almam. Hadi mi? Her şey var. Her şey var. Get bu karadını yaz. Çıkart. Tutarağından, peynirden, uzaktan doğradım. Pomidor, hıyar, salat. Sen de ne var? Orada bu şair bu şiiri orada yazdım abi verdi adı Zeynettin Kafarlı'ndı deyir. Kafarlı'ndı he. Deyir, atam bir soğan oldu deyir, dağda koy ne deyir deyir. Ben de deyir uşağı edip deyir, yanına hemşe tamam, yemek salak edip deyir. Bir gün ülkeye yaparım da deyir, gördüm zaman kendi arkadaşı van van. Sakınlaşma gelmez uşağım ne bileyim. Sonra yolda deyir, bana kaytardılar ki, yapalar, kayıt getirdim çöre yaparım yine. O geldim de tezgün öğrendi sonra bildim ki dedem artık dünya rahmet etti. Allah rahmet etsin keçenlere. Neyse de vakt ve de geldim de böldüm. Orta mektep kurtardım, bir üst kurtardım. Kende gitmişim de gördüm de kendin kulağına tepe çıktım diye. Dedim gördüm de evet, uşak vakti bu zokardım yerine bakıp. Gördüm de çoban suyu yayıptı yamaza. Oyun yayıptı yamaza çoban da çəliyə çomağırdı səhlənib belə seyredilir. Bu çovana tərəf getdim deyə. Gedəndə deyir, "Nocaq çovanın da yanında qoy deyir var da sürü." İtlərdə ramla bəli qoxdular üstümə tərəf. Bu çovan nəsə dedi, haylalı qıylalı itləri qoydular. Hə, bala kimsən, nədirsən? Kim oğulsan, yaxınlaşdım deyir. Mən kişi tanıdım, gördüm bu mənim dərəm çovan yoldaşı. Amma kişi deyir, məni tanımadı da ölmüşəm ki, bağlı saqqalı kişiyəm, onda da uşaq edir, kənddə çıxanda. Neyse deyir, çağırdı deyir yanına, biraz oradan buradan söhbət edildi. Dedi ay abala kimsən, nədirsən, kim oğulsan? Dedim ki, ben filan kəsim oğluyam deyir. Yəni, kişi köyləldi. Köyləldi deyir, xeyr haqqa atlarım haqqında söhbət edildi. Amma deyir, mən də doğulmuşam, ha, özümü saxlayamayıram. Deyir, oradan deyir, bir xeyr haqqa söhbət edildi, oradan buradan deyir, qayıtdım, gəldim deyir, orada yazdım ki, məni bu itlərdən ötürsən gəlib. Binədən mən oxuyanda özüm binə deyirəm. Amma orada elə yazdım. Məni bu itlər üstə cumhurdu da bunu. Məni bu it, qoyun itlər üstə cumhurdu deyir. Məni bu itlərdən ötürsən gəlib. Haqlıyam o köçə, ay çovanı. Nə kərəm o eləmdə, nə ki gəlib. Gəlib. Yar deyə bağlayam, ay çovanı. Axtardım çovan əhvət. Ay, gəl, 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 getmişəm bu yurdun adından çıxıb. Çıxıb. Gəlmişəm min dərdim odundan çıxıb. Bəlkə sizin sifətim yadından çıxıb. Mən baxdı bağlayam, ay çıxıb. Ay çıxıb. Ay, mən baxdı bağlayamışam, ay çıxıb. Gedim eləməyi çölə yapar erdim. Adərdim o evə yanımda qaldı. Söz demeyi istedim ey dilimde kal, ay dilimde kal, ey dilimde kal. Ay dünyanın her üçün ey belimde kaldı, ben gücüm yoksa ahriyem. Ay çobanım, ay çobanım.
İllər göz yaşımı çətin qurula. Allah! Mən çoxdan vermişəm qoyunu qurda, sinəsi dağılayam. Ay çoban əmi! Kedim elə nə yaxşı mısınız? Ay, dərdim elə bir gözəl dəyməni. Oyayılmış qədimi. Çirdən qədimi. Eləmək köçü harada qaldı, neyəm çoban əhməli? Ələ köçü harada qaldı, neyəm çoban əhməli? Və mən onun oğluyam. Ay, çoban əhməd. Mən bu binədən ötürsən gəlir. Ay, çoban əhməd.